Salam, bu videoda Kenwood brendinin MG700 modelini izləyirsən. Ət çəkən böyük ölçülü şnəkə və güclü mühərriyə sahib olduğuna görə iri ət parçalarını belə ideal formada çəkir. Dəqiqədə 3 kilogram ət çəkmə qabiliyyəti sayəsində mətbəxtə vaxtına olduqca qənaət edəcəksən. Əksər ət çəkənlərdən fərqli olaraq, fasiləsiz işləmə müddəti 20 dəqiqədir. Ət çəkənin daxilində ilişib qalan əti geri çıxarmaq üçün reverse funksiyası mövcuddur. Farş üçün müxtəlif ölçülü, kiçik, orta və iri gözlü başlıqlar vasitəsilə hər növbətdən hazırlayacağın yeməyə uyğun ideal farş əldə edəcəksən. Ət çəkən eyni zamanda sosis və kebbi başlıqlarında təqdim edir. Paslanmaz poladdan ibarət korpusu ilə etibarlı və güclü ət çəkən mətbəxtə uzun müddət xidmətində olacaq.